Salamlar. Müəllimlər üçün Excel təlimlərimizə daxil olan video dərsimizə xoş gəlmisiniz. Bu video dərsimizdə bizim əsas işimiz şagird məlumatlarının toplanması olacaq və şagird məlumatlarını hardan və necə toplanmağı sizə göstərəcəm. Təbii ki, birinci üsulumuz var burada. Təbii mən bunların hamısı haqqında danışmayacam, sırf birinə fokuslanacağam, çünki qalan ikisi haqqında növbəti dərsimizdə məlumat alacaqsınız. İlk öncə mövzunu daha yaxşı yani başa düşəsiniz deyə burada bəzi e, çəkiliş işləri görmək istəyirəm. Yəni burada bir boş vərəq götürmüşəm. İlk öncə nəyi qeyd etmək istəyirəm? Hər şeydən daha əvvəl bizim Excel fayllarımız, yəni Excel sənədlərimiz, belə yazaq, Excel sənədlərimiz e, ilk öncə iki formada ola bilər. Biz bu formaları, məsəl üçün mən özüm bu formaları Belə adlandırırıq Ramçi. Excel sənədlərimiz e, dinamik və statik ola bilər. Bu dinamik və statik məsələsinə fikir verməyinizi istəyirəm çünki çox qarşınıza çıxacaq bu dinamiklə statiki fərqləndirmək. Məsəl üçün mən bunu qoyuram bura. Dedik ki, Excel sənədlərimiz ola bilər. E, dedik ki, deməli dinamik belə dinamik və ola bilər Excel sənədlərim statik. Yəni dinamik və statikin fərqini başa düşmək lazımdır. Məsəl üçün dinamik bir Excel sənədi, adından da göründüyü kimi, burada statik yazaq. Dinamik bir Excel sənədi adından da göründüyü kimi durmadan dəyişir. Yəni istifadəçidən gələn datalara uyğun olaraq dəyişir. Statik bir Excel cədvəli isə dəyişmir. Yəni ki daha çox stabil adından da göründüyü kimi stabil olur. Və o zaman biz bu dinamik və statik əksil cədvəllərini hazırlayırıq və nə zaman bizə dinamik əksil cədvəli, nə zaman statik əksil cədvəl lazımdır? İlkincə qeyd edirik ki, əgər biz Onlayn olaraq işləyiriksə, yəni məlumatlar mütəmadi olaraq gələcəksə, bu zaman bizə dinamik Excel lazımdır. Yox, əgər bizdə məlumatlar bir kərə toplanacaq və ondan sonra dəyişiklik olunmayacaqsa, bu zaman bizə statik Excel lazımdır. Və hər iki halda biz bu Excelin özündən istifadə edirik. Ona görə də başdan deyək ki, bu Excel özü, yəni ki, dinamik və ya statik olmağından asılı olmayaraq Excelin özü oflayn və onlayn formada işləyə bilər. Yəni bunu da burada çəkək da burada bunu böləy iki yerə. Yəni ki Excel-in özünün işi baxımından Excelimiz özü dediyimiz kimi e, onlayn və oflayn işləyə bilər. Biz də buraya yazaq, deyək ki lokal Yəni ki, lokal dediyimiz bizim kompüter üzərində işləyən Excel. Bir də yazaq ki, onlayn. Onlayndakı cloud üzərində işləyən Excel. Bunların da fərqini bilmək lazımdır. Və burada adətən məsələ necə olur? Adətən bizim datalarımız, yəni mütəmadi olaraq yenilənirsə, yəni şagird məlumatlarımız və ya formalarımız təsadüf olaraq yenilənirsə, bunları lokalda saxlamaq sərf eləmir. Yəni ki, onlayn olmalıdır. Və bizim əgər fayllarımız mütəmadi olaraq ə yenilənirsə, yəni ki daima ora yeni məlumatlar əlavə olunursa, bu zaman bunların onlayn olması məsləhətdir. İndi praktik misallar üzərində gedək. Təsəvvür edin ki, siz belə deyək, 1 ay sonra bir tədbir keçirdisiniz. Bu tədbir üçün ə üzvlər yığılmalıdır. Yəni iştirakçılar toplanmalıdır. Bunu hansı formada edəyərik? İlkincə qeyd eləyək ki, bu bir ə, dinamik Excel cədvəldir, çünki 1 ay boyuca bura yeni datalar əlavə olunacaq. Əgər dinamikdirsə, siz bunu lokalda həll edə bilməyəcəksiniz, çünki sizə mütləq şəkildə internet çıxışı lazımdır ki, orada mütləq datalar daimi olaraq əlavə olunsun. El, elə, elə olanda biz bunu onlayn formada yaradırıq və onlayn formada bağlayırıq Excelimizə. Datalar gəldikcə biz bunu öz kompüterimizdən istifadə edib işləyirik. Və ya biz bizim bu gün hazırlayacağımız kimi əgər bizim məlumatlarımız, məsələn, il boyu dəyişilməyəcəksə, məsələn, bunlar şagird siyahılarıdsa, onların qiymətləridirsə, çox vacib datalardsa, bu zaman bu statik olmalıdır. Yəni ki, bu artıq statikdir, bu dəyişmir, ilin başında bir dəfə tutulur və ilin sonuna qədər gedir. Yəni ki, sinifə şagird əlavə olanda bəzən əlavə olunur. Bunu da biz aşağı hissədə əlavə edirik. Bu o, zaman, bu o zaman statik olur və statikləri isə biz adətən lokal saxlayırıq. Niyə lokal saxlayırıq? Mən sən daha peşəkar olduğum üçün statistikalarımı da cloud-a yüklüyürəm. Yəni onlayn şəkildə saxlayıram. Bundan sizə danışacam. Amma ümumiyyətlə statistik fayllarımızı lokal saxlamağımız daha etibarlıdır. Yəni onun bircə nüsxəsi olsun hər hansı bir flash kartın içində və ya kompüterin içində etibarlı bir yerdə və hər zaman sizə onun hazırda dəyişə bilirsiz. Və bu zaman bunun da bir problemi orda çıxır ki, sizin kompüterinizdənsə olduğu zaman və ya bilmədən hansısa bir qovluğu sildiyiniz zaman bu silinə bilər. Ona görə statikləri də istər lokal, istər onlayn saxlaya bilirsiz. Amma bir şey unutbruq ki, dinamikləri heç vaxt lokal saxlamırıq, çünki dinamiklər lokal qaldığı zaman mütəmadi istifadəçi girişi təmin oluna bilmir. Yəni bunlar mütləq onlayn olmalıdır. İndi bu lokal və onlaynı da aydınlaşdıraq. Lokal dediyimiz kimi kompüterin içində, hər hansı bir flash kartın içində, hər hansı bir statik bir yerdə, yəni qamlı bir yerdə saxlanılan fayllara deyirik. Online fayllar isə cloud üzərində saxlanılan fayllardır. Məsələn, sizin OneDrive üzərində, Google Drive üzərində saxlanan bütün Excel fayllarınız əslində onlayn Excelə misal ola bilər. İndi isə gəldik əsas məsələyə, şagird datalarının qəbuluna. İndi burdan da danışaq. Yazaq ki, burdan ortadan yazaq ki, şagird məlumatlarının qəbulu. Deməli, şagird ə data. Data burada mən məlumat kimi istifadə eləyəcəm. Dataların qəbulu. Şagird datalarının qəbulu hansı formalarla da həyata keçirilə bilər? İlk öncə gəlin bunla danışaq. Qeyd eləyək ki, şagird dataları bizə adətən 3 formada gəlir. İndi bu sizin istədiyiniz müəssisəyə uyğun olaraq bu 3 yoldan biri şəklində şagird dataları sizə gəlib çatır. 1-ci yol ən ə alışdığımız, ən çox gördüyümüz yol, öncəki ə, illərdəki faylların yenilənməsi. Deməli, dedik ki, öncəki illərdəki fayllar. Deməli, bu ən çox istifadə etdiyimiz yoldur. Məsəl üçün keçən il sinifiniz olub və bu sinif yenilənir və bu il təcəsinif açılır. O zaman sinifin sadəcə adını dəyişirsiniz. Məsəl üçün 7 adısı olur 7B və bu şəkildə yeniləyirsiniz, istifadə edirsiniz. İkincisi, əgər məktəbə yeni qəbul olmuşsuzsa və məktəbin özünün Excel datası, data arxivi varsa, o zaman məktəb arxivindən götürə bilərsiniz bunu məktəb data arxivi. Bu böyük bir Excel cədvəli olur, bütün səhiflər daxilində olur. Məsələn, bizdə var idi və siz oradan özünüzə lazım olan səhifələrin məlumatlarını götürürsüz. Və üçüncüsü isə bunların heç biri olmadığı zaman deməli, forma üzərindən data qəbulu. üzərindən bə ladamı yazmam. Forma üzərindən data qəbul. İndi bunlar nə üçün lazımdır? Gəlin bir-bir bunları izah edək. Şagird datalarını siz mütləq şəkildə toplamaalısınız və şagird datası dediyimiz zaman şagirdin adı, dövlətdə daxil olduğu sinifi, qızdımı, oğlandımı bu datalar lazımdır bizə və bu dataları hamısının təbii ki bu arxivlər heç birisi sizə verə bilmir. Məsələn, öncəki illərdə istifadə etdiyiniz varsa, böyük ehtimalla ki bu sistem bütün dataları təqdim eləyəcək. Yəni ki, öncəki il nəticələrindən istifadə eləmisinizsə, bu ildə o şəkildə Onun sonra məktəb data arxivi varsa, bu data arxivdə çox zaman şagirdlərin adları, soyadları, UTIS kodları və bəzi hallarda telefon nömrələri olur. Orda ata adları da olur təbii ki o sizə bəzi dataları təbii ki vermir. Bu dataları özünüz sonradan əlavə eləməlisiniz sonra. Amma forma üzərindən data qəbulu ki biz bu gün bütün video ərzində bundan danışacağıq. Əgər forma üzərindən data qəbul edirsinizsə, hansı datanı qəbul edəcəyinizə siz də qərar verirsiniz. Yəni ki şagirdən nəyi soruşursunuzsa, şagird də sizə ona uyğun cavab verir. Yəni istəsəniz adını, soyadını, ata adını, ondan sonra oxuduğu sinifini Ə, hər şey, yəni nə soruşursunuzsa şahidlə cavab verir və bucür öz datanızı formalaşdırırsınız. Və bu gün biz əsasən işləyəcəyik, yəni daha çox vaxt ayıracağıq nəyə? Forma üzərindən data qəbuluna. Yəni bu gün bizim əsas bu video ərzində öyrənəcəyimiz budur. Və bu biz burada formalar yaradırıq və həmin formalardan gələn dataların Excelə birbaşa necə ötürülməsi və onun necə dinamik formadan statik formaya keçirilməsi ilə baxırıq. Gəliz bir şey deyil. Yəni dinamik forma dediyimiz onun belə dəyətdə işlədiyi müddətdə data toplamağıdır. Data toplamağı bitirdikdən sonra isə biz onu götürüb atırıq kompüterimizin içinə və ya bir flash karta. Bu zamanda artıq olur statik forma. İndi bunların hər birini video arzında görəcəksiniz. Əgər hazırsınızsa biz praktik hissəmizlə başlayıq. Gəlin başlayaq məlumatlarımızı toplamağa, dediyimiz kimi, ilk öncə Excel proqramına daxil olsanız, bu şəkildə Excel yazıb kompüterinizdə ahtarsanız, Excel sizi təbii ki boş bir səhifə ilə salamlayacaq, çünki sizin indiyə qədər heç bir datanız yoxdur, bura əlavə eləməyə. Və bu əgər məsəl üçün bir 10 il və ya 15 il əvvəl çəkilsəydi, mən deyərdim ki, burada lokal forma yaradın və ondan sonra həmin lokal formanı ə e, sinifə kompüter aparın və şagirdlər bir-bir doldursunlar o formanı və məlumatlar yığılsın bura və təbii ki bu artıq çox köhnə bir metoddur. Biz isə bu gün cloud texnologiyası ilə, yəni blue texnologiyası ilə istifadə edib dataları oradan götürüb bura atmaq haqqında danışırıq və artıq bu gün biz bunu edirik. Və bu Exceli siz açmıya da bilərsiniz. Ümiyyətlə Mən Clood-dan gələn Excel üzərində də işləyə bilərsiz, amma mən məsləhət görürəm ki, mənim iş təcrübəm deyir ki, kompüterinizdə bir dənə Excel faylı olsun və bu fayl üzərində biz indi növbəti günlərdə də işləyəcəyik. Ona görə mən bu faylı saxlayıram kompüterimdə bir yerdə. Fayl saxlamaq üçün fayl menyusuna daxil oluram və fayl menyusundan daxil oluram burdan save as deyirəm harda saxlayım bundan sonra browse deyirəm göz gəzdirirəm fayl saxlama yerlərimə və elə e, raboçi stola yəni desktopa misal üçün yazıram ki e, yazaq ki 2024-cü tədris ili yazaq ki tədris ili. Ya yəni, bu mənim özəy faylımdır. Yəni o baza faylının bütün gələn dataları bura ötürəcəm və buru save etdim. Bu faylı saxladım. Yəni artıq bu fayl məndə var. İndi bu fayla gələcək dataları isə mən toplamaq üçün formadan istifadə etməliyəm. Forma nədir? Forma bir növ e, sorğudur, belə bir boş sorğudur. Boş sorğudan gələn datalar Excel-ə inteqrasiya olunur. Bunu biraz daha sadələşdirilmiş şəkildə belə göstərə bilərəm ki, məsəl üçün müəllimlər üçün rəqəmsal savadlıq təlimində mən belə bir forma yaratmışdım və həmin formanı əgər mən kiməsə göndərirəmsə, məsələn, send edirəm, linkini kopyalayıramsa, kopy deyirəm. Ə linkini hardasa başqa bir yerdə açıramsa bu şəkildə. Baxın burdan suallar verilir. Məsəl üçün digər qrupunuzu seçin, hansı qrupdansınız, ad, soyad, ata adı, iş yeri və s. Bu məlumatlar hamısı toplanır, gəlir. Baxın burada response bölməsində fikir verirsiniz burada Excel e, indi mən bu Excel açmaq istəmirəm videoya düşməsin deyə. Burada Excel-in içərisində toplanır və oradan gələn məlumatları Bələdiyyədə proqram özü qaydasından salır və onu sətirlər və sütunlar üzrə yığır. Məsəl üçün həm bu burada daxil eləyir adını və proqram da adları bir sütuna topluyor. Soyadları başqa bir sütuna topluyor, ata adlarını başqa bir sütuna. Yəni bu formanın məlumatlarını Excelə keçirdir və biz bu gün bununla yaratmağa çalışırıq ki, bir dənəsini biz özümüzə yaradaq və şagirdlərimizin məlumatlarını bu yolla qəbul edə bilək. Və onun üçün nə edirik? Bunun üçün yeni bir pəncərədə sadəcə olaraq Google Forms yazırsınız, Google Forms. İndi düşünə bilərsiniz Ki, niyə Microsoft Forms-dan istifadə etmirik? Mən artıq neçə ildir ki, Microsoft Forms-dan istifadə edirəm və o Microsoft Forms-ün içində bəzi çatışmazlıqlar və problemlər var və bunu biz hər il deyirik, Microsoft Təəssüflər olsun ki, buna diqqət ayırmır. Ona görə də biz bu gün Google Forms-dan istifadə edirik, çünki Microsoft Forms-a baxanda Google Forms-un həm belə problemləri yoxdur, həm də daha təkmindir və müasirdir. Yəni mən adətən öz formalarımı Google-da yaratmağa daha çox üstünlük verirəm. Təbii ki, sizin üçün Microsoft Forms-da eynidir. Hətta mən bu gün bu videoda göstərəcəklərim Microsoft Forms olanlardan daha artıqdır. Yəni bunları biləndə çox rahat Microsoft-da da eyni işləri görə bilirsiz. Burada birinciyə gəlirsiniz Google Forms online form creator Google Workspace deyir. Bura daxil olursunuz. Əgər hesabınız varsa problem yoxdur. Burada səhifə tərcümə olunmalıdırsa sağ düyməni vurursunuz Translate to Azerbaijan vurursunuz. Əgər Azərbaycan dili çıxmadısa burdan 3 nöqtəni vurub choose another language, başqa dil seç və burdan Azərbaycan əvəzinə başqa dilləri seçə bilərsiniz. Məsələn mən elə Azərbaycanca qoyum ki, çünki müəllimlərimiz də bilmək istəyirlər ki, harda nə var, amma bu mənim özümü çaşdırır, çünki mən terminləri ingiliscə bildiyim üçün ona görə Azərbaycan dili mənim özümü çaşdırır. Ona görə mən ingiliscə qoyacağam və translate edəcəm. Və səhifə artıq ingilis dilindədir. Yuxarıda go to forums var, forumusa keç deyir və mən burdan daxil oluram. Məni gətirir belə bir səhifəyə. Burada əgər sizin işlədiyiniz əvvəlki işləri varsa, onlar burada görünür. Yoxdursa, təbii ki, 0-dan blank vurub yeni birini yarada bilərsiniz. Burada fikir verən əsas məntiq, yəni gəliblər də var. Hazır template-lərdən istifadə edə bilərsiniz. Burada fikir verirsinizsə, cürbəcür hazır gəliblər var. Amma mən 0-dan yaratmağı göstərmək istədiyim üçün blank seçirəm. Və burada bizə gəlir untitled form, yəni adsız forma. Məsəl üçün yazaq ki, e, məsələn məktəb nömrəsini yazaq ki, 1 saylı orta məktəb belə yazaq. Orta məktəb. Belə, məsəl üçün belə bu şəkildə yazdınız. Sonra burada bunu böyüdə bilərsiz, bunun bölümü seçirsiniz və böyüdürsüz. Belə bu şəkildə oldu. İndi burada aşağıında description bölməsidir. Yazırsınız ki, zəhmət olmasa məlumatlarınızı düzgün daxil edin bunu yaza bilərsiniz. Zəhmət olmasa məlumatla rənezi düzgün daxil edin. Yəni bunu yazdınız bir kəlmə. Ondan sonra başlayır artıq məlumat toplanma hissəsi. Burdan fikir verin, siz suallar verirsiniz, gələn cavablar Excelə yığılacaq. İlkincədən soruşmaq istərdiniz, yazardınız ki, adınız adınızı yazırsınız. 2 nöqtə qoyursunuz və burdan artıq e, sual tipində e, short answer seçirsiniz. Yəni qısa adı olsun. İkinci plus işarəsini vurduq. Burada plus var idi, onu vurduq və ikinci hissəyə yazdık ki, soyadınız. Soyadınızla yazdık. Burdan da gələn datanı aydın məsələ ki, soyad kimi qəbul edirik. Bu da short answer olur. Ondan sonra yazırsınız ki, məsəl üçün ata adınız, əgər lazımdırsa, adınız buradan da yazırsınız bunu. Və bununla kifayətlənə bilərsiniz, amma bu problem olacaq sizə niyə? Çünki gələndə artıq sinif üzrə bölə bilməyəsiz. 2 man sinifdən də bunu bilə bilməyəsiz. Ona görə də mən bura bir şey daha əlavə eləyirəm ki, sinifinizi seçin. Sinifinizi seçin. Burda sinifinizi seçir niyə qoyuram və burda açıq cavab qoymıram. Burda checkbox ya da drop box qoyuram. Adətən drop box qoyuram mən burda. Dropdown list deyək buna. Bu şəkildə sinifləri təyin edirsiniz. Məsəl üçün siz ancaq 7 və 8-lə dərs keçirsizsə bu zaman nə ola bilər? Siz 7A-nı görə bilərsiniz, 7B-ni görə bilərsiniz, varsa 7C-ni görə bilərsiniz. 8-dən A-nı görə bilərsiniz, 8-dən beyni görə bilərsiniz və 8-dən təbii ki C-ni görə bilərsiniz. Yəni mümkün ehtimallar bunlardır. Bunu bu şəkildə əlavə eləyirəm. Niyə drop down list qoyuram? Çünki başqa cür olanda şagird özü sərbəst data daxil da edə bilər və mən onu sonra filtrləyə bilmirəm. Mən özüm deyirəm ki, bunlardan birini seç. Yəni kənar data vermə Bu şəkildə bunu etdiyimiz zaman artıq e, ilkin forma hazırdı. Burdan başqa məlumat da istəsəniz soruşa bilərsiniz. Məsəl üçün, e, yaza bilərsiniz burada cinsiyyətinizi seçin. Cinsiyyətinizi seçin bu şəkildə. Burada isə təbii ki, siz e, yenə də drop down listən istifadə edib burada qadın yerinə q yaz bilərsiz ya da elə qoysaq daha yaxşıdır. Çünki orda dataları eman eləyəndə q və k hərflərini filtrləmək daha rahat olur. Nəyinki qadın və ya kişi sözlərini bu şəkildə qadın və ya kişi deyə filtrliyirsiz. Və təbii ki, Avropa ölkələrində yaşayırsınızsa burada başqa şeyləri də əlavə edə bilərsiniz. Bu artıq sizin öz işinizdir və burada mən bir balaca səfər yol vermişəm. Deməli, cinsiyyətinizi seçin yazmışıq və burada iki nöqtəmizi də unutmuruq ki, axıra bir dənə də iki nöqtə əlavə edirsiniz. Bu şəkildə bunların formullarını dəyişirsiniz, düzəldirsiniz, belə səliqəli hala salırsınız bu şəkildə həmə va məlumatları da toplaya bilərsiz bu şəkildə bunlar hazır. İndi bir dizayn məsəsindən keçək. Dizayn məsəsində nə olur? Yuxarıda burada bir deməli işarə var. Onu vurursuz. Burdan hərf şrift tiplərini və s. rəni idarə edə bilərsiniz. Məsələn mən burada şrift tiplərində Roboto yox. İstəyirəm ki məsəl üçün belə bir şrift tipi olsun və suallarda da məsəl üçün istəyirəm ki Georgia şrift tipindən istifadə edim. E, text yerlərində isə Arial istifadə etmək istəyirəm və şrift ölçülərini də dəyişə bilərsiniz. Header bölməsi başlığını seçə bilərsiniz. Məsələn, əgər məktəbdirsə, burada e, məktəblə bağlı, məsəl üçün çox şey var əslində, seçim çoxdur. Məsəl üçün belə bir şey seçə bilərik, seçdik insert. O zaman avtomatik olaraq rəng seçimlərini özünüzə təklif eləyir ki, bu rəngləri seçək. Burada təbii ki daha tünd və daha açıq da istifadə edə bilərsiniz. Məsəl üçün mən belə bir şeylər seçdim və dizayn məsələlərimiz də hazırdır. İndi bu formu şagirdlərimizə necə göndərəcəyik? İlk öncə özümüz də bunu yoxlamalıyıq. Yoxlamaq üçün də özümüz bir bunu bilməliyik ki, bu işləyir ya yox. Adını da unutmayaq. Adı sonra fayl bölməsindən çıxmır deyə bura bir dəfə vurursunuz. Avtomatik burdakı adı özü götürür, bura əlavə edir. Deməli mənə əlavə heç bir iş görmürəm. Əgər bir neçə formanız varsa, burdan papka seçib həmin papkanın içinə də ata bilərsiniz. Yəni bu sonra öyrənməli olduğunuz əlavə şeylərdir. Bunun haqqında bizim Google Forms videolarımız var, oradan baxa bilərsiniz. Amma bu dəqiqə üçün isə işimiz bu deyil. İlk öncə burdan send deyirik. Send-diyəndən sonra sizə, ə, deməli, ə, collect email address deyir. Burda do not collect deyirsiniz, email adreslərini toplamasin ki, hər kəs cavab verə bilsin buna. Çünki şagirdlərimiz çoxunun email-i olmayə bilər. Ona görə. Ondan sonra burda link deyirsiniz, e orta hissədən və burda linki qısaltmağı deyirsiniz və kopyalayırsınız. Kopyalandıqdan sonra təzə pəncərə açın, bilköncə ona bir özünüz baxın. Görür necə alındıb. Yəni səhv sad yoxdur ki. Məsələn, bir sayı ilə orta məktəb zəhmət olmasa daxil edin, adınız, soyadınız, ata adınız, sinifinizi seçin, e cinsiyətinizi seçin, bu şəkildə əlavə edirsiniz. İndi mən Burda videonu saxlayacam. Bura bir neçə şərti, dataları əlavə edəcəm ki, müəyyən bir data baza formalaşsın, sonra onun necə götürüləcəyini sizə göstərə bilmək üçün. Bəli, biz dataları daxil etdik. Bir data daha daxil edək. Məsəl üçün şagirdimizin adı olsun Anar, ata adı olsun, məsəl üçün Murad. Murad belə yazaq. Sorry, soyadıdır. Muradov olsun burada. Ata adı da olsun, məsəl üçün Muradın özi ilə və sinifinizi seçin olsun məsəl üçün 7B və eee kişi olaraq onu da qeyd elədik və göndərdik. Və bu şəkildə bir çox data şagirdlər tərəfindən gəlir. Bu arada bunu şagirdlərinizə göndərərsiz, bunu da qeyd eləyim. Burada send yerinə vurandan sonra bu link keçdi. Biz ancaq ki bunu götürüb özümüz digər pəncərəyə atdıq. Bunu siz kopyalayandan sonra aparırsız WhatsApp-a və ya Telegram-a və ya harasa. Yəni o linki oradan verirsiz. Ordan gələn şagirdlər də təbii ki məlumatlarını daxil eləyirlər. Bura siz də bunları görürsüz. İndi bu məlumatlar gəldi və burada məndə hər dəfə yeni məlumat gəldikcə response bölməsi dəyişir. Yəni ki, artır, yeni məlumatlar əlavə olunduğu üçün. Və mən response bölməsini açıram. Burada ilk öncə summary-i ümumi görə bilərsiniz, burada məlumatları Məsəl üçün neçə nəfər qadın, neçə fər kişidir? Sinifiniz nədir? Bunlar bizə bu dəqiqə maraqlı deyil, çünki bizim məqsədimizə uyğun deyil. Bizə lazım olan link to sheet deyə cədvələ bağla. Burada deyirsiz ki, create new spreadsheet, yəni yeni cədvəl yarat və create deyirsiz. Yeni cədvəl yaradır və ona bağlayır. Bu zaman fikir verirsiniz ki, gələn dataların hamısını götürdü atdı bir cədvəlin içinə. Burda nə edə bilərsiz? Burada birbaşa cədvəldən kopyalaya da bilərsiniz. Yəni burdan belə işarəleyib nə qədər data lazımsa kopyalayıb götürə də bilərsiniz. Və ya siz azə fayl bölməsinə keçib burdan download bölməsinə gəlib, download bölməsindən Excel seçib həm məlumatı Excel data formatında götürə bilərsiniz. Yəni ki, bu iki formadan birindən istifadə edib datanı kompüterə endiririk. İndi bizə lazım olan ki bu dataları götürüb öz məqsədimizə uyğun istifadə edəyik. Burdan açırıq, burdan open deyirik, Excel datası açılır bu şəkildə və mən burada filtrləmə aparmalıyam. İlk öncə nəyə görə filtrliyirəm? Sinifə görə. Çünki fikir verirsinizsə burada iki sinifin şagirdləri var və müxtəlif vaxtda forma doldurduqları üçün adları qarışıq düşüb. Bu zaman data bölməsində, baxın burada yuxarıda data var, yuxarıda data, data menüsünün içərisində filtr var. Filtri açıram. Okay, nəsə problem var, bir deyəcəm buranı. Çay filter deyə ha, hə, indi filterlədi. Seçilməli idi ki, hansı kolon filtrləməli idi. O zaman açırsınız buranı, select oldu söndürürsüz və 7A-nı açırsınız. Məsəl üçün 7A olsun. 7A-da bizdə 3 nəfər var və bu şəkildə dataları dırab edirsiniz, üçünü bir yerdə kopyalayırsınız, control C. Ondan sonra bizim bayaq gətirdiyimiz control o, o bizəki bu da aşağıda olmalı idi. Bizim bayaq yaratdığımız boş Excel-in içərinə həmin dataları birinci xanıya qoyaraq endirirsiniz bura. Nə salam, artıq şagirdlərinizin datalarını ilkin olaraq götürdüyünüz sinifləri sonra silə bilərsiniz bura gələndən sonra. Əgər bura hamısı 7 adısa, bu kolonu ləğv edə bilərik. Sağ düyməni vururuq, delete, kolon 7dir. Bura 7 adısa, sadəcə bura yazırıq ki, rename və burada yazırıq ki, məsəl üçün 7A. Yəni bu 7A sinifinin datalarıdır. Mən səhv yazdım, bir dəqiqə. Bir də yazaq 7A. Bəli. Bu şəkildə gələn digər datalarda əlavə edə bilərsiniz. Və burada mənim məsləhətim odur ki, bu cinsiyyət bölməsi daha əvvəldə qalsın. Çünki bəzən lazım olur ki, filtrləmə aparanda bu bizə birbaşa qiymət cədvəlinin qarşısında dayanır. Bunu etmək üçün də burada sağ düyməni vururuq, burada insert vururuq, bura bir boş kolon gəlir. Burada sağ düyməni vururuq, bunu buradan cut eləyirik, yəni götürürük. Burada sağ düyməni vurub bunu bura Insert cut cells, yəni kəsilmiş hüceyələri daxil edirsiniz və bu keçir bura. Və bu zaman bunu təzədən silədə bilərsiniz. Yəni bəzən kopyalayanda buraya əlavə hücrəyə ehtiyac olur, ona görə. Yəni bir dənə geri qaytarım, bunu bir də belə göstərim. Məsələn məlumatlar gəlib burada. Təsəvvür edin ki, bucür gəlib. O zaman buradan deyirsiz ki, cut, ona gəlirsiniz bura, birinci kolona və insert cut cells deyirsiz və kəsilmiş hüceyələr bura gəlir. Yəni bu daha rahat yoludur. Və ondan sonra başlay bilərsiniz. Siz burada özünüz insert eləyib burdan digər işləri görə bilərsiniz və təbii ki, bu digər mövzumuzun e, videomuzun mövzusudur. Yəni bu videoda əsas biz forma yaraddıq və həmin formadan məlumat topladıq. Sonra da həmin məlumatları bizə lazım olan Excelin səhifəsinə gətirdik. Və təbii ki, növbəti videoda siz görəcəksiniz ki, mən burada başqa səhiflər də yaradacam və ilkin olaraq e, siyahımı başlayacam formlaşdırmağa. Bu videoda isə bu qədər. Videomuzu burada bitiririk. Növbəti videoda və növbəti dərsdə görüşənlərədək deyirəm. Hələlik.